Tərəf və meydan hərəkatının tribunlarından biri kimi 30 il, 40 il düşüncəsində ciddi bir dəyişiklik baş vermədiyini göstərdi. Fundamental prinsiplərdə yox, olmuyor. Tamamilə doğrudur. Müsbət qarşılayır. Mən isə bunu mənfi qarşılayıram. Çünki necə ola bilər 30 il, 40 il insan bu boyda beynəlxalq vəziyyətdə dəyişikliklər olsun, düşüncə dəyişikliyi mütləq insanlarda olmalıdır və Azərbaycanın indiki real vəziyyəti də 30 il, 40 ilin vəziyyəti deyil. Prezident İlham Əliyev haqlı olaraq deyir ki, mən 50 milyonluq Azərbaycanlının prezidentiyəm. Amma 50 milyonluq Azərbaycanlının yaşadığı ərazilərin prezidenti deyiləm. Belə ifadə işlətmir ki. 50 milyonluq Azərbaycanlı dünyanın Almaniyada da yaşayan var, İranda da, deyək ki, Gürcüstanda da, yəni, bu ərazi iddiası deyil demək istəyirsiniz. Əlbəttə, ərazi iddiası, biz də ona sahib çıxmalıyıq. Bütün harda Borçalıda, Dərbənddə, İranda, harda Azərbaycanlı varsa sahib çıxmalıyıq. Amma bu ərazi anlamında anlaşılmamalı. Çünki indi hər hansı bir ərazi separatçılığına rəvac verə biləcək addımların atılması bu Azərbaycan dövləti üçün təhlükədir. Ona görə də bunu açıqca cəmiyyətimizə söyləməliyik. İndi bu, siz istəyirsiniz ki, bir daha nağılların dalınca gedək. Azərbaycan böyükdür falan. Ukrayna sizdən də böyükdür. Ukraynanı dəstəkləyən qüvvə sizdən də böyük dəstək görürdü. Hamısı var idi. Amma nəticə nədir? Nəticə odur ki, Rusların sapoqlarının altında Ukrayna torpaqları əzilir. Qalib gələ bilər, gəlməz. Müharibədən qurtarar, dayanar müharibə başqa. Amma faktik olaraq Ukraynanı iflic vəziyyətə salan bir vəziyyət var. O iflic vəziyyət kimin qarantiyası var ki, başqa ölkələrə zəif ölkələr olmasın? Bir dənə cümlə deyim. Elə isə Ukrayna xalqı qalxıb niyə devirmir o rejimi? Onu sabah altında qoyan rejimi. Və Ukrayna xalqının yüzlərlə, minlərlə, on minlərlə insanının, fərdinin o müharibələrdə ölümdürüm savaş aparmasının səbəbi nədir? Yox, vətən müharibəsində hətta rejimdən narazı olan İranda belə dövləti dəstəkləmək, Azərbaycan xalqında da kimsə hakimiyyətdən razı olar, olmaz. Amma müharibə aparanda hamı konsentrasiya olunur vətənin müdafiəsinə. Vətənin müdafiəsi başa çatandan sonra insanlar başlayır sosial tələblər, uşaq pulu, 100 dənə tələb qoyurlar. Söhbət ondan gedir ki, İlham Əliyevin İranın atdığı dronlara verdiyi cavab o deməkdir ki, mənim hüdudlarıma toxunan hər hansı bir addıma qarşı biz ən sərt formada mövqeyimizi qoyacağıq. Amma biz eyni zamanda həm də göstərir ki, qonşuluq prinsipinə biz sadiqik. Qonşu bizi təhdid eləməlidir. İran dövləti mahiyyətcə Azərbaycan dövlətini təhdid edən bir sıra siyasət aparır. Yəni, burada xüsusilə də dini ideologiyanın yayılması istiqamətində xeyli işlər görür. Borçalıda, başqa yerlərdə. Biz bunu reallığı görürük. Amma biz indi hansı addımları atmalıyıq ki, daha çox güclənək. Daha çox güclənmək üçün Türk inteqrasiyası məsələsi var. Bunu addım-addım irəli aparırıq. Arada biləcəyik ki, azca bir Türk ordusu yarandı, ortaq Türk ordusu. İqtisadiyyatımız Türkiyənin, Azərbaycanın, Orta Asiyanın imkan verdi ki, biz güclü dövlətə çevrilək. Onda biz artıq hansısa formada ritorikamızda dəyişə biləcəyik. Söhbət bizim əvvəlki düşüncələrdən gedirsə, siz, məsələn, bu günləri oturmuşuq burada, İranda müharibə gedir. İranda müharibənin yekunları nə olacaq, olmayacaq və birdən-birə hamı saytlarda falan da hazır müşahidə edirsiniz də. Bir qism artıq orada Azərbaycanın birləşdirir. Heç orada Azərbaycanın rəyini soruşan. Bir qism deyir ki, Turanın paytaxtı Təbriz olmasa, Turan qurulmayacaq. İnsanların düş fikrə malik olmaq və ifadə etmək haqqı var da. Deyir də. Haqqı var, amma haqqı var. Deyir də, yəni. Amma bizim də haqqımız var ki, Azərbaycan xalqının yeni məşəqqətlərə, hansı bir sürprizlərə, hansı bir təlatümlərə gəlib yenidən tuş olmaması üçün bir siyasətçi kimi, bir vətəndaş kimi məsuliyyətimiz var ki, biz də bunu izah eləyək. Qoy eybi yox, 5 nəfər də desin ki, Fazil Mustafa vaxtı ilə Elçibəy komandasında bunu düşür. Bəli, o vaxt elə düşünürdüm. O vaxt mənim düşündüyüm o dövrün şərtlərinə görə bəlkə də aldığım biliyə, informasiya görə uyğun idi, inandığım liderə görə uyğun idi. Amma indiki dövrdə mənim Azərbaycan dövlətinin bu prosesdə çəkdiyi zülmlər, problemlər, prosesləri görəndən sonra bu dövləti necə qoruyaq? Bu dövləti necə riskə atmayaq deyə bir kursun izlənməsini tələb eləyir. Və mən də bu kursun izlənməsinin yolunu bunda görürəm ki, nə İsrailin xəstəliyinə tutulun, nə İranın xəstəliyinə tutulun. Kifayət qədər Azərbaycan cəmiyyətində adam var. Nə də ki, keçmiş bizim sizə söylədiyimiz
nağıllar uydurduğumuz, müəyyən ideallar verdiyimiz məsələlərin bunun perspektivinə inanın. Yeni bir dövrə, yeni bir baxışla baxın ki, biz birinci növbədə bizim bu bölgədə ən böyük qazancımız odur ki, bax İranla müqayisə eləyin, Əfqanistanla eləyin, İraqla eləyin. Biz dünyəvi dövlət qurmuşuq. Bu dünyəvi dövlətin çatışmamazlığı da ola bilər, problemləri də kifayət qədər çoxdur. Amma bu dünyəvi dövlət bizi necə geyinmək, necə yaşamaq, necə addım atmaq, müəyyən dərəcədə saxta həyatdan qurtarmaq kimi bir məsələlərdə bizim işimizə yarayır. Və bizim bu günləri müəyyən tərəqqimizin də səbəbi bu. İndi qayıdırıq ki, biz hansısa formada bu müharibəyə münasibətimiz necə olmalıdır? Biz burada manevrlər eləməliyik. Biz hansısa, görürsünüz, məsələn deyək ki, hansısa addımlar bizi üçün təhlükə yaradırsa, o təhlükəni sovuşturmalıyıq. Ərazimizə müharibəni bundan sonra buraxacaq siyasət izləməməliyik.